Türkiye'nin Kahramanmaraş ve etraf vilayetlerinde baş vermiş dağıdıcı zelzelede zarar çekmiş Azerbaycan vatandaşlarının təxliyəsi devam ettirilir. Növbəti grup bugün səhər saatlerinde Bakıya çatıp gelenleri yakınları ile beraber emektaşlarımız da karşılayıp zelzeli ile bağlı təsiratlarını alıp. Bugün 40 nəfərdən ibarət olan ilk avtobus səhər saat 5-10 radələrində Bakıya çatdı. Təxliyə olunanların əksəriyyətini Türkiyədə təhsil alan tələbələr təşkil edirdi. Birdən sallandı baş verdi, yəni zəlzələ. Hər kəs birdən belə çörək atmağa başladı. Xilas olanlar çox az idi demək olar ki. Vallahi canlı itirənlər də çox idi. İzlədiyimiz filmlərdəki bütün şəhərdən bütün hamı bağırtı səsləri gəlir. Eyni hadisə yaşandı. Yəni hamı qışqırır, ağlayır. İnsanlar bəziləri hətta belə deyim paltarsız qaçdı çölə. Saat 5'e 10 dəqiqə işləmiş biz o vaxt ayıldıq. Yəni o başlanan zaten bizi oyadan o zəlzələ oldu. Ayıldıq. Yəni artıq bir tək kəndinə özümüzü çıxartmağı bacardıq belə deyim. Mən Mersin'e gəldim. Gördüm ki listurlar falan tərpənir elə bizdə. Nəyimiz var, nəyimiz yox götürdük düşdük. Gün ərzində növbəti avtobus saat 13:30-da vətənə çatdı. Bu dəfə təxliyə olunanlar zəlzələnin ən çox ziyan gördüyü Kahramanmaraşdan idi. Kahramanmaraşın ilçəsindən, Elbistan ilçəsindən gəlirik. Yaşadığımıza nə sevinə bilirik, nə uşaqlarımıza sarılıb öpə bilirik. Yəni o biri ölən insanlara haqsızlıq etməyək deyə, yəni o fəlakətin içindən necə çıxdıq? Yəni evdən çıxılacaq kimi deyildi. Yəni dışarıdan belə baxdığında burdan necə çıxdım mən deyirsən belə, yəni çox təəccüblə qalarsan. Onu da deyək ki, bu Azərbaycana təxliyə olunmuş 8-ci avtobus idi. Bundan əlavə vətəndaşlarımızın təxliyə prosesi növbəti günlərdə də davam edəcək.